Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Dünyaya baxışın bugünkü buraxılışında izləyəcəksiniz. Türkiyə xalqı ilk dəfə öz prezidentini seçib. Chuck Hagel IŞİD yaraqlılarına qarşı cavab hücumlarının effektiv olduğunu deyir. İsrail və Həmas arasında 72 saatlik ateşkəs qüvvəyə minib. Türkiyə Başnaziri Rəcəb Tayyip Erdoğan prezident seçkilərində qalib gəlib. Xalq tərəfindən seçilən ilk prezident kimi cənab Erdoğan ölkəyə 5 il rəhbərlik edəcək. Türkiyənin Mərkəzi Seçki Komissiyası bazar günü bildirib ki, səslərin demək olar ki, çoxu sayılıb və ilkin nəticələrə görə cənab Erdoğan seçkidə mütləq üstünlük əldə edib. Seçki nəticələri onun iki rəqibi, İslam Əməkdaşlıq Təşkilatının sabiq rəhbəri Ekmeleddin İhsanoğlu və Kürt tərəfdarı Xalq Demokrat Partiyasından Səlahəddin Dəmirtaş üzərində böyük üstünlük qazandığını göstərir. Paytaxt Ankarada Ədalət və İnkişaf Partiyasının baş qərargahında qələbə çıxışında cənab Erdoğan hər kəsi ictimai barışığa səsləyib. O, konstitusiyanı dəyişəcəyini və Türkiyədə prezidentin simvolik figurdan icar edici səlahiyyətlərə malik ölkə başçısına çevriləcəyini söz verib. ABŞ Müdafiə Naziri Chuck Hagel deyib ki, İraqın şimalında İslam dövlətinin yaraqlarına qarşı 3 gün davam edən hava hücumları çox effektiv olub. Avstraliyaya səfər edən Chuck Hagel, ABŞ-İraq hökumətinin yardıma dair yeni müraciətləri nəzərdən keçirəcəyini bildirib. ABŞ qüvvələri ekstremist İslam dövləti adı altında fəaliyyət göstərən qrupun İraq kürdlərinə məxsus yarı muxtar İrbil şəhərində hücumlar həyata keçirməsinin qarşısını almağa çalışır. Hagel çıxılmaz vəziyyətdə qalan minlərlə xristiyan, yezidi və digər dini azıqlara humanitar yardım etmək üçün Avstraliya, Britaniya və Fransanın ABŞ-la birgə müzakirələr apardığını deyib. Bu arada İraq prezidenti Fuad Məsum parlamentin spiker müavini Heydər Əl-Abadidən yeni hökuməti təşkil etməsini istəyib. Əl-Abadi İraq şiələrinin başlıca siyasi bloku olan Milli Alyans tərəfindən nominasiya edilib. Haydar Əl-Abadi Britaniyada Manchester Universitetində mühəndislik sahəsində doktorluq dərəcəsi alıb. Bu addım baş nazir Nuri Əl-Malikinin sünnilər, kürdlər və bəzi şiələr tərəfindən istefa çağırışlarına baxmayaraq hakimiyyətdə qalmağa çalışdığı vaxt atılıb. İraqın Ali Məhkəməsi baş nazir Nuri Əl-Malikinin koalisiyasının parlamentdə çoxluq təşkil etdiyini elan edib. Məhkəmə qərarı cənab Maliki bazar gününə dək yeni baş nazir təyin etməməsinə görə prezident Fuad Məsuma qarşı məhkəmə işi açacağını elan etməsindən bir neçə saat sonra çıxarıb. Prezident Məsumun cənab Malikidən yeni hökumətin təşkilinin nə zaman istəyəcəyi məlum deyil. Məhkəmənin qərarından öncə BMT və Birləşmiş Ştatlar cənab Məsum və İraqın bütün qruplarının təmsil olunduğu yeni hökuməti təşkil edəcək baş naziri dəstəkləyəcəyini bildirib. ABŞ Dövlət Katibi John Kerry hökumətin yaradılmasının İraqın sabitliyi üçün mühüm olduğunu deyib və cənab Malikini vəziyyəti gərginləşdirməkdən çəkinməyə çağırıb. İsrail və Həmas arasında 72 saatlik ateşkəs qüvvəyə minib. Misrin vasitəçiliyi ilə əldə edilən ateşkəs 2000 adamın ölümü ilə nəticələnən döyüşlərə son qoyulmasına dair danışıqlar zamanı əldə edilib. BMT-nin baş katibi Ban Ki-moon razılığı alqışlayaraq bunun İsrail ilə Həmas arasında münaqişənin həllinə güclü ümidlər yaratdığını deyib. O, BMT-nin sülh və Qəzzada böyük ehtiyac durulan hər bir razılığın tətbiqinə yardım etməyə hazır olduğunu bildirib. İsrailin bir aydır Qəzzaya hücumları nəticəsində 1900 fələstinli öldürülüb. İsrail 64 əsgəri və 3 mülki vətəndaşını itirib. Günün mühüm xəbər və reportajlarını habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Bəxtiyar Zamanov sizə xudahafiz edirəm. Salamat qalın.